Azərbaycanda gündəlik koronavirusa yoluxanların sayında ciddi artım müşahidə olunur. Gündəlik yoluxma sayı 1000 nəfərdən artıqdır. Ölkədə hər kəs maskadan istifadə edir. Bəs görəsən maska taxmaq effektivliyini itirib, yoxsa biz nə isə düz etmirik? Küçədə daha çox insanı cərrahi maska ilə görürük. Amma cərrahi maskanın istifadə qaydalarını da doğru əməl olunmaması halları var. Doğru seçim maskanın istifadə edilməməsi nəticəsində bu hal baş verir. Maskadan sadəcə simvolik şəkildə istifadə edilir. İctimai nəqliyyatdan istifadə olunmur, kütləvi tədbirlər keçirilmir, ictimai yaşayış müəssisələrində sosial məsafəyə əməl olunur. Belə olan halda yoluxanların sayı azalmaq əvəzinə niyə artır? Yaxınımdır, ailə üzvlərimdir, qohumlarımdır, onlarda heç bir şey olmaz deyib, çox sıx toplaşmalar da var və burada bir nəfərin belə COVID-ə yoluxmuş olması digər insanların artıq yoluxması üçün səbəb ola bilir. Say nə vaxt artdı bayramlardan sonra? Bu onu göstərir ki, insanlar bir yerə toplaşırlar, ən çox yas mərasimlərində yoluxduqlarını özləri belə etiraf edirlər. Karantin rejiminə diqqət etməyərək, mərasimlərə qatılaraq, məsafəni gözləmədən yoluxma nəticəsində baş verir. Müşahidələrimiz onu göstərir ki, bəzi insanlar gündəlik yoluxma statistikasına inanmırlar. Bəziləri bu rəqəmləri şişirdilmiş adlandırır. Ekspertlər iddia edir ki, şişirdilmiş adlandırılan bu rəqəmlər real rəqəmlərdən dəfələrlə azdır. Yəni, gündəlik yoluxanların sayı əslində statistik rəqəmlərdən daha çoxdur. Bugün gördüyümüz sayılar real göstəricidən çox-çox aşağıdır. Çünki bir ailədən yalnız biz müşahidə edirik ki, yalnız bir nəfər COVID əleyhinə test verir. Digər ailə üzvlərində bütün əlamətlər olmasına baxmayaraq onlar vermirlər. Və bu, bizim sayıların daha az görünməsinə səbəb ola bilir. Yəni, nə qədər bugünkü rəqəmlər yüksək də olsa, bu rəqəm daha böyük rəqəmdir. Bəzən insanlar nəyi səhv edirlər? Düşünürlər ki, peyvənd vurdurdu mu, həmən bu koronavirusdan qorunacaq, ancaq elə doğru deyil. Çünki ikinci dozdan 43 gün sonra qorunma baş verir. Bunlara diqqət eləməlidirlər. Mən peyvənd olunmuşam deyib, rahat oturmamalıdırlar. Təkcə Azərbaycanda yox, ümumiyyətlə dünyada koronavirusa yoluxanların sayında artım müşahidə olunur. İndiyədək ümumilikdə dünyada 126 milyondan çox insan koronavirusa yoluxub. 38 milyondan artıq yoluxma faktı ilə Avropa qitəsi bu siyahıda liderdir. Ölkələrdən isə 30 milyondan çox yoluxma sayı ilə birincilik Birləşmiş Ştatların payına düşür. Ekspertlər bu artımı 3-cü dalğa adlandırmağa hələ tələsmirlər.